aydır ki ağır yataq rejimindeyim. İcraya, sonra Allah her yere müraciət eləmişəm, bana köməklik edən yoxdur. Bari həkimlərə gedirəm, həkimlərdən də bir xeyri yoxdur. Zaqatala rayon Yuxarı Çardaqlar kənd sakini olan Şabanova Mirvari xanım ağır yataq xəstəsidir. O deyir ki, mən ayağımı yerə basa bilmirəm. Ağrılarım elə bərk olur ki, onlara dözmək qeyri-mümkündür. Kirayədə qalıram və iynə dərmanıma verməyə pulu güclə düzəldirəm. Pensiya üçün dəfələrlə aidiyyəti qurumlara müraciət etmişəm, ancaq məndən 2000 rüşvət istəyiblər. 2000 pulum olsa daha pensiyanı neynirəm. Daha ətraflı gəlin, öz dilindən eşidək. Salam, mən Şabanova Mirvari Məhəmməd qızı. Zaqatala rayonu Yuxarı Çardaqlar kəndində anadal olmuşam. 2 aydır ki, ağır yataq rejimindəyəm. İcraya, sonra Allah, hər yerə müraciət eləmişəm, bana köməklik edən yoxdur. Bari həkimlərə gedirəm, həkimlərdən də bir xeyri yoxdur. Pensiyaya çıxmaq istəyirəm, pensiyaya da baxımını eləmirlər. Ağır xəstə yatan adama pensiya vermirlər. Mən nənə müalicə olunmalıyam, mən nənə əməliyyat olunmalıyam, pulum yox, heç nəyim yox. Kimə müraciət eləməliyəm? İcra nümayəndə ola-ola uşaq getdi, oğlum getdi yanına, oradan da bir xeyri gəlmədi. Deyir, nəyə baxsın, sosial baxsın, o baxsın, bu baxsın, bahanə edirlər. Biz kimə müraciət eləyək, kimdən yardım istəyim mən? Bəs mən nə eləməliyəm? Mən bu ağır yükü, xəstəliyi mən necə əlinə eləyə bilərəm? Sizdən xahiş edirəm ki, mənə köməklik eləyəsiniz. Dönə-dönə xahiş edirəm. Bacarmıram, ağlama yata bilmirəm. Gündə iynə vururam, iynə susturur, iynəni doza qutaran kimi yenə ağrılar çoxalır. Yeriyə bilmirəm, ayağı yerə basa bilmirəm. Heç yerə gedə bilmirəm, evin içində, hər yerin pastel, pastel rejimində qalmışam. Ağır vəziyyətdəyəm, tibbi soğukta ola-ola mənə əməliyyata göndərmirlər. Nə eləməliyəm? O qədər ağırlar var, deyir ki, pensiya düşmür, sağa pensiya düşmür. Mən necə insanlara pensiya verirlər? Pensiyada rüşvətlə demək? Pensiya neylə madirə rüşvət istəyirlər? Xəstə adamdan rüşvət götürən şeydir mi? Bunu harada görübsünüz? 3 dəfə müraciət elədim. Oradan imtina gəldi, nəyə görə? İmtina gəlir ki, məndən 2000 mal pul istəyirlər ki, pensiya düzəltmədən ötürü. Mərkəzi xəstəxananın həkimi. Bu harada rüşvətlə pensiya düzəldirlər. Rüşvət xəstə adamlarından pul götürən şeydir, rüşvət götürən şeydir. Mən kimə müraciət edim ki, mən iynə alası pul tapa bilmirəm. Ölü vəziyyətdəyəm, kirayədə yaşayıram. Heç yerdən gəlirim yoxdur. 190 manatdan başqa mağa gəlir verən yoxdur. Hardan gəlirim götürürüm mən, hardan? Kirayə pulu ödəyə bilmirəm. Xəstə olan adam pensiya bət düzəlsəydi, bir nəylə bir yaz yola gedərdi. Gündə mən 10-15 manat iynəyə dərman pul gedir. Hardan tapım? İynə vurmasa mən oca ağrılarının içində ölürəm. İynə biraz məni sakitləşdirir. Nə eləməliyəm? Kimə müraciət eləməliyəm? Xahiş edirəm, dönə-dönə sizdən mənə köməklik göstərəsiniz.